Salam, iqtisadiyyat xəbəri ilə tanış olun. Bu ilin yanvar-avqust aylarında Azərbaycana 21.147 ədəd avtomobil idxal olunub. Dövlət Gömrük Komitəsindən verilən məlumata görə bu, ötən ilin eyni dövrü ilə müqayisədə 2,5 dəfə azdır. Ölkəyə gətirilən avtomobillərin 686 ədədi sürücü daxil olmaqla 10 nəfər və ya daha çox adam daşımaq üçün nəzərdə tutulmuş motorlu nəqliyyat vasitələri, 18.821 ədədi isə əsasən adamların daşınması üçün nəzərdə tutulmuş minik avtomobilləri və digər motorlu nəqliyyat vasitələri, 1437 ədədi yük daşımaq üçün motorlu nəqliyyat vasitələri, 203 ədədi isə xüsusi təyinatlı motorlu nəqliyyat vasitələridir.